bu bura gəlməkdə məqsədim o idi ki, oğlum barəsində dəqiq məlumat alım. Nağıyev Ramid Zakirullah oldu. Yəni ki, axır cəbhə üzvüydü, mən də özüm də xalq cəbhəsində üzvüyəm. Mübarizəmizi davam etdirik. Bunlarda bir qəbahət görmədim sözün açığı, bir insan olaraq. Ancaq mən orada da vurğuladım ki, insan olaraq sizə təşəkkürümü bildirirəm. Ancaq ki, dövlət orqanları olaraq sizə o təşəkkür də dəcəyəm yəni ki, deməyə üzüm gəlməzdi. Çünki dövlət orqanı başqa şeydir, yəni ki, insan münasibəti başqa şeydir. Mən oğlumdan 25 gün ərzində heç bir xəbər tutmadığımı onlara izah etməyə çalışdım. Onlar məni harası yönətdilər filan şey. Axır cavab aldım, sonunda cavab aldım. Yəni ki, sonda çıxanda cavab aldım ki, o 3 nömrəli tubzon adlandırılan məhsədədir, nə bilim, yemək içməyi yaxşıdır onun, narahat olmayın filan şey verməz. Yəni ki, bu məsələlər üçün. Başqa sualınız hansı? Bəs demədilər ki, nəyə görə görüşə bilmirsiniz, niyə görüş verilmirsiniz övladlarınızı? O barədə heç bir söz demədim. Bundan sonra nə eləməyi düşünürsünüz? Bundan sonra biz xalq cəbhəsi olaraq, bir ailə olaraq mübarizəmizə qalırıq. Xanım, bizim mübarizəmizdə məqsədi var, məqsədlidir. Heç kimlə düşmənçilik etmirik, mübarizəmizi müharibəyə çevirmək istəmirik. Yəni ki, o niyyətlərimiz yoxdur bizim və mübarizəmizi davam edəcəyik inşallah. Biz burada istintaq qrupası ilə görüşdük, bütün məsələləri qaldırdıq. Bunlar bizə həmişə kimi belə bir müsbət cavab vermədilər, istintaq gedir. İstintaqın sonunda hər şey aydın olunacaqdır. Kimin günahı varsa həbs olunacaq, kiminizə günahı yoxdursa buraxılacaqdır. Bu həmişə olan ümumi sözlərdir. Mənim övladıma gələndə İmanlı Məhəmmədə burada qayıtdılar ki, bizə heç bir aidiyyatı yoxdur, bu burada istintaq altında olmuyordur. Sənin övladınız Sabunçu rayon polis bölməsində iş qaldırıblar, oradan maraqla bilərsiniz, prokurorluğa müraciət edin. Mən də qayıtdım ki, bəs baş prokurorluqdan məni bura göndəriblər. Əgər orada bu hadisədə gizli heç bir məlumat verə bilməli, çünki onun da istintaqı bizə heç bir aidiyyatı yoxdur. Ona görə ki, burada gəlib hər hansı bir məlumat alacaqsa, bu inanılan bir şey deyil. Düzdür, insani münasibətdən çox insani münasibət göstərdilər. Bizlə yaxşı, yüksək səviyyədə qarşıladılar. Nə lazımdır, suallarımıza cavab verildi. Ancaq bir daha onu göstərdi ki, həqiqətən bunların heç bir səlahiyyəti yoxdur. Bunlar aidi istintaq aparan bir qrupdur. Bizi baş prokuror idarəsindən bura göndərməyində heç bir mənası yoxdur. Əgər prokuratura qanunlar üzərində nəzarətçidirsə, bu qanunlara da nəzarət edib vətəndaşa heç bir məlumat vermirsə, onun övladının talihi ilə maraqlanmırsa, bu ölkə hara gedir, bunu da bilə bilmirik. Mən Süleyman Baba Tahiroğlu, mən orada müraciət eləmişdim ki, oğlumla bağlı, xəstəliklə bağlı. Onlar da dedilər ki, biz onu xəstə olduqda belə ürək getmələrindən görə biz onu gətirdik təcridxanaya, orada müalicə olunur. Ancaq onun mütəmadi olaraq orada da onun yenə ürək getmələri davam edir. O da dedi ki, o haqda tədbir görəcək. Ancaq istintaq bitəndən sonra, istintaq yəni o 3 ay vaxt qoyublar, 3 aya qədər bunlar orada qalmalıdır. Ona qədər araşdırılacaq, cinayətkar tapılacaq və bunlar da azad olunacaq. Bax belə. Ümumiyyətlə, son durumu barədə oğlumuzun nəsə dedi? Dedi, yaxşı, dedi onun müstəntiq, özüm onunla görüşürəm, yaxşıdır. Daca hələ dedi ki, oğlum çox yaxşı uşaqdır, belə, yaxşı oğlandı. Bəs demədilər ki, niyə icazə verilmir valideynlər, vəkillər? Dedi, icazə edir, görüşə bilərsiniz. Ancaq biz dedik ki, orada biz görüşə bilmirik orada, heç cür qarantin dabəha nədir, yəni nədir bilmirəm, o görüş yoxdur orada. Dedi ki, yox, görüşə bilərsiniz, orada tələb edin, yəni müalicəyə olunan yer görüşə bilərsiniz, ancaq görüşəmirik. Telman Seyfullayevin yaxını kimi orada bulundum, mənə soruşlar, dedim, bəli, Telman Seyfullayevin yaxını adamıyam. Bəs onun nəyə görə dedim, bəs evdə ağır xəstəsi var, heç bir cinayət işləmədiyi halda buna 3 ay həbs qəti imkan tədbiri verilib, bunu evlə bari təmin olunsun, evə bıraxılsın, bunun yoldaşına baxan yoxdur, onkoloji xəstədir. Onların sadə dediyordu ki, biz araşdırma gedir, Telman dedi, biz onu nəzər almışıq, onun arvadı yoldaşının ailəsinin xəstə olduğunu haqqda məlumatımız var. Yəni ki, bunlar belə çıxdı ki, bu 3 ay müddətində, bu istintaq müddətindən sonra əgər yumşalma olacaq kimlərdəsə, kimisə evə buraxılma səbəbləri, cinayətkar axtarışı gedir, axtarılır. Mən də dedim ki, cinayətkar, əsas cinayətkarı qoymuş qıraqda, siz cinayətsiz
görətməyin, günah insanı tutub orada 3 dənə maddə ilə salmış içəri. Əsas dedim, baxın dedim, kameralar var, orada ispat var, dəlil var, sübut var. Bunları qoyun dedim, ortaya dedim. Bu insanlar dedim, niyə dedim incidir? Amma məlum məsələdir ki, bunlar sadə əmir quludur, bunlar əmrə tabedir. Bunlara sifariş hardan gəlir, o sifarişlə də tələblə işləyirlər. Bunların artıq buna açıq aşkar göstərin. Amma bizlə də normal insan kimi mədəni danışdılar. Həsən Öğrə Fuhal. Rafael Bey, siz bu günlər ağrısının təqdarəsində niyə qədər dəqiqdiniz? 14-15 orduya dəstək aksiyasına görə şahid ifadəsi almaqdan ötürü. Siz Azərbaycan Xalq Cəbhə Partiyasının üzvüsünüz. Və həmən yürüşdə iştirak etmişsiniz. Yox, iştirak eləməmiş. Kim dəvət edir sizi bura? İbrahimov soyadlı, Müstəntiqdə. Müstəntiq dəvət etdi. Bəs dəvət etdiyi şahid qismində, bəs bildirmədiniz ki, mən iştirak etmədiyim bir yürüşdə necə şahid? Yəqin ki, söhbətdə olacaqdı o. Hələ söhbət eləməmiş. Artıq neçə müddətdir sizi dəvət ediblər? Səhər harca saat 10 ərəfəsində. Başqa nəsə demədilər sizlə? Yox, başqa heç nə. Şahid qismindən məlum işə görə dəvət eləmişik. Məsələn. Bəs siz nə düşünürsünüz bu son həbslərlə bağlı? Sizin partiyadan da bir çox insanlar kütləvi həbs olundu. Yədə eyni işlə bağlıdır da yəqin ki. Ola bilsə nəyəsə aydınlaşdırmaq istəyirlər. Bəs bu həbs olunanların hansısa bir nə əlaqə və danışıqınız olubmu? Yox, o aksiyada iştirak edənlərim virtual da olsa yaxud yaxından tanıdıqlarım da var. Amma əksəriyyət heç yürüşdə iştirak eləməyib. İştirak eləyəndə ordu ilə həmrəliyim nümayiş etdirməkdən ötürü. Bəs bura dəvət olunmağınızı qanun əsasına qanunu qiymətləndirirsiniz, yoxsa qanun əsasızdır? Yox, təbii ki, saxlananların hamısı qeyri qanunu saxlanılıb. Birbaşa prezidentin şəxsi tapşırığı ilə qanundan kənardır. O cümlədən də mənim bura dəvət olunmağım qanunsuzdur. Biz əlimizdə su ilə gəlmişik, burada nə var ki? Sona qədər bura gətirdilər bizi, ardımızdan gəldi polis. Bizdən aralanmadı polis. Düz bura qədər, gən qədər yolu biz gəldik, bizlə bərabər gəldi polis, oranın polisi. Heç bir bura gəl, görə indi burada bunlara nəsə bir düzgün söz deyəcəklər. Mən inanmıram, mən bu Azərbaycana, hakimiyyətə heç nəyə inanmıram. Mən də özüm də hazırlaşım, bu Azərbaycanı tərk edim. Azərbaycan yaşamalı yer deyil, vəssalam. Heç bir qanun, heç bir qayda, heç bir burada ədalət yoxdur. Haqq ədalət yoxdur Azərbaycanda. Səsimi çıxar, danış basır içəri. Cürbəcür gənc uşaqları hamısını basmışsan içəri, nəyə görə? Qarabağ deyiblər də, Qarabağ istəyirlər də. Bu polislərin də çoxu Qarabağlıdır da elə, bu polislər tutur da onları. Bunların çoxu Qarabağlıdır. Qarabağ deyəni tutursan, niyə tutursan? Sən də Qarabağlısan da, niyə tutursan? Qarabağı bunlar düşmən bilirlər özlərinə. Qarabağı niyə tutursan? Vətənini sevirlər, Qarabağ istəyirlər. Basır içəri, getdin, get. Nəyə görə? Çox haqsızdır. Allah haqqı Azərbaycan yaşamalı ölkə deyil. Deyil. Vəssalam. Hamı gedir deyil Azərbaycanın. Vətəndaş olaraq hüquqlarımızın pozulduğuna görə mi deyirsiniz Azərbaycan? Bəli, hüquqların burada pozulduğu, yaşamaq olmur. Vəziyyət bilsiniz. Bizi deyək karantin vaxtı 50 gündür mən evdəyəm. Karantin vaxtı salıb bizi evə. 50 gündür. Nə 190 manat mənə verdi, nə uşağıma verdi. Heç birinə verdi. Pullu adamlara verir 190 manatı. Deyil bizim binada yaşayır. 2 dənə maşını var, 2 dənə evi var. 600 getdi, o aldı 190 manat. Amma mənə vermir. Mənim işim də yoxdur. Mənə də pul da vermədi. Deyir, ged öl. 50 gün evdə durub dənizi açır. Dənizi nə edirəm mən? Dənizə gedib çimin mən acacına. Dəniz lazımdır mənə. Çox haqsızlıqdır. Ona görə də mən Azərbaycanı tərk eləyəcəm. Başqa yolum yoxdur. Azərbaycanı 6 milyondan çox tərk eləyib. 6 milyondan çox azərbaycanlı Azərbaycanı tərk eləyib. Çünki Azərbaycan yaşamalı yer deyil. Vəssalam. Azərbaycan. Baxın, kütləvi həbslərlə bağlı vətəndaş olaraq və Azərbaycan Xalq Cəbhə Partiyasının üzvü olaraq nə deyə bilərsiniz? Mən etiraz eləyirəm haqsız həbslərə, siyasi həbslərə son qoyulmağını tələb eləyirəm. Əgər bu cinayət törədibsə, sən bunu həbs eləyirsənsə, onda haqlısan. Yox, cinayət törətmədən həbslərə mən son qoyulmağını tələb eləyirəm. Vətəndaş çıxıb torpağını tələb eləməlidir, hüquqlarını tələb eləməlidir. Bu hüququnu tələb etdiyinə görə bu həbslər olmamalıdır. Bəli, bütün cavanları onlar həbsxanada çürüdürlər. Buna mən haqsızlığa mən etiraz edirəm. Bütün cavanları onlar buraxsınlar, hamısını azad eləməlidirlər. Çünki onların heç bir cinayəti yoxdur. Heç bir cinayəti yoxdur. Bir dənə cinayətləri cəbhəçi olmaqdır.
Bir dənə də ki, vətənini sevmək, xalqını sevməkdir. Başqa bunların heç bir cinayəti yoxdur. Vətəni sevmək, xalqını sevmək cinayətdirsə, gəlsinlər bizləri də tutsunlar, hamısını dincəlsinlər. Biz də vətənimizi sevirik, Qarabağı sevirik. Mən Qarabağlı deyiləm, heç Qarabağın üzünü də görməmişəm. Amma mən deyirəm, Qarabağım niyə görə düşməli altında olsun, niyə görə? Mən istəyirəm vətən Qarabağı. Mənim torpağımda niyə erməni yallı getməlidir? Mən onlara durub qıraqdan baxmalıyam. Sosial şəbəkələrdə mən öz torpağımda erməninin o yallı oynadığını, kabab çəkdiyini görməliyəm. Erməni gəlib mənim torpağımı niyə öz paytaxtı elan eləməlidir? Nəyə görə mənim Cəbrayildə torpağımda körpü salınmalıdır? Nəyə görə bu mənim hüquqlarım, mənim pullarım, xalqın pulu oğurlanıb offshore-lara daşınmalıdır. Niyə görə? Bax, Livana 1 milyon dollar pul göndərdi. Niyə bizim görə? Bizim haqqımız bizlərə də çatmalıdır. Camal acından ölürük burada Azərbaycanda. Bizə ver də pulu. Sən Livana niyə göndərsən 1 milyon dollar? Niyə görə? Etiraz edirik buna da. Azərbaycan Türkiyənin bayrağını qoyub ayağının altına Livanda. Ona da 1 milyon dollar yardım edir. Niyə görə edirsən? Sən bu vətəndaşlara hansı yardımı göstərdin ki, indi qırağa da əl atırsan? Acından ölürük millət. Ver şəhid ailələrinə, ver kasıblara. Uşaq pulu ver cəmaata, sənin pulun artıqdır, Livana niyə versən, oran 70% ermənidir, niyə versən? Öz millətimiz acından ermənilərə yardım edirsən sən, niyə görə? Öz Azərbaycanlı belə də, bizə elə də. Çünki mən dəfələrlə görmüşəm, apellyasiya məhkəmələri olub, neçə dəfə apellyasiya verilib, heç bir apellyasiyaya baxılmayıb. Tofiq Yaqubun apellyasiyası dəfələrlə olub ki, ev dustağı olsun, yenə verilməyiblər. Fuad Qəhrəmanı heç vəkillə danışmağa qoymurlar. Heç onun vəkillə deyilə əsas gətirilir. Fuad Qəhrəmanı ki, ona Əli Kəlmiyə qarşı əleyhinə sözlər deyirlər desin. O da imtina edir, demir, heç birə ona çox işgəncə veriblər. Hətta axır zamanlar biz dedilər ki, Fuad Qəhrəman hətta ölümü haqqında xəbərlər verdi. Mən statusa dəfələrlə yazdım Ombudsmana, xalq cəmiyyətinə ki, bizə yardım edin, yəni Fuadın yanına gedin, görün nə olub, nə olmayıb. Mən danışıram ki, bu yəni xəstəliklə əlaqədar filan şey, bunlar rəsmi deyil. Bizə belə çatdırılır. Şifahi deyirlər. Şifahi deyirlər sadəcə olaraq. Yəni ki, mən kimisə burada günahlandırmaq da istəmirəm. Kimlərisə günahlandırmaq da istəmirəm o mənada. Ki, yəni ki, mən oğlumla görüşə bilməmişəm. Oğlumun vəkili ilə. Kimin vasitəsilə çatdırılır? Yəni, mətbuat, qeyri mətbuat orqanları və cəmaatın danışıqlarından bizi turbzonada saxlamağın nə mənası? Deməli, odur da. Biz onlardan şübhələnərək, yəni ki, o məsələlərdən hamısından şübhələnərək bu rəyə gəlmişik, bu qərara gəlmişik. Bu tubzonda nə işi var bunun da yəni? Yəni ki, bu o maddəyə uyğun hesab olunub ki, oradadır da. Mən kimisə üstünə şər atmaq istəmirəm. Mənim oğlum da üstünə şər atmasınlar. Ehtiyac yoxdur ona. Cəzası var hər bir kəs. Cəza, adam insan öldürəni 3 gündən sonra məcburdurlar ki, yəni ki, valideynlərlə və yaxud qonaq qrabasından görüşmüşsən. Bunlar nə ediblər ki, yəni ki, mən günü bu günləri 24-25 gün ərzində mən evladımdan xəbər tuta bilmirəm. Sintaq icrasında Nemət Əvəzovla görüşməyimizi dedilər. Prokurorluğuna yönləndirdilər. Dedilər, onlara xəbər vermişik. Gedin dedi, nə dərdiniz var orada deyin dedi. Bizim heç bir burada kağız bizdə sənət yoxdur. Bizim bu işdən məlumatımız yoxdur. Bizi bura yönləndirdilər. İstintaq gedən yer dedi, ora gedin. Bizi siz bu günlərə həbs olunan siyasi məhbusların ailələrinə dəstəyə gəlmişsiniz. Bəli, onlarla dəstək ola gəlmiş. Eyni zamanda günahsız yerə bizim partiyanın funksionerləri bilir ki, hansı keçə o gecəsi yürüşdə olmayıblar, onlar tutublar, cəza verilir, işgəncə verilir, 3 statiya ilə ittiham olunurlar. Onlara görə gəlmişik. Fuad Qəhrəmanın taleyindən narahatıq. Mənəsiz gəlişimiz budur. Nemət Əvəzov siz orada qarşılayacaq. Sizin tələblərinizi çarşıda qədər də tələblərinizə yəni cavab verəcək. Aha, indi tədbir görəcək. Aha, bəli, keçir içəri. Rəhsanlar Salam əleyküm. Bizi baş prokurorluqdan göndərdiniz. Bir dənə siz yaxınlaşın. Sən dur. Dənizimizi təqdim edeyim, bəy.
Kim qəbul edəcək? Bizə sadə deyir. Kim qəbul edəcək? Biz öyrənə deyirik. Mən də valideynəm. Öyrənəm. Günahsız yerə onların o oğlum xəstədir. Ona görə də oğlumun çıxmasını tələb edirəm. Günahsızdır. Yəni maddə ilə baba Süleyman sosial şəbəkələrdə xəbər verildi ki, xəstəxanaya yerləşdirilib. Aha, mən xəbər vermişdim. Xəstəxanaya yerləşdirilib. Xəstəxanaya da onu xəstəxana şərtində də qala bilmir çünki orası yemək yeyə bilmir, ürəkçmalar davam edir. Narahatdır ona görə. Bizə mən mənim oğlumdur. Yəni mən bir də icazə ver mən. Qoy mən danışım. Bir də icazə ver. Salam əleykum. Gözlə, gözlə. Gəl nur. Tam şeydə. Bir dəqiqə bağışlayın. İndi sizə icazə verəcəyik keçək. Vaqəti olaraq saxlamağı, yəni ki, onun çıxışında bunu hər biriniz görə bilərsiniz. O cümlədən də mənim oğlum orada, yəni ki, iştirak eləməkdə məqsədi o olub ki, hər hansı bir insanlar təxribata getməsinlər. Yəni, təxribatın qarşısını alıblar bu insanlar. Yəni, mənə oğlum dedi, yəni oğlum o dəqiqə tutulmur ki, mən alsa tutulmur ki, axı, iki gün sonra tutulmur. İndi təqsirli bilinir, dövlət əmlakına güya ziyan vermə, güya Milli Məclisə girib, orada nələr isə sındırıblar, planşı peşmaşı. İkincisi maddə, tubzonaya salıblar bunu, yəni ki, o xəstəxanaya məlum o. Güya COVID, COVID. Xəstəliyin daşıcısıdır və başqalarına güya yayma maddəsində. Halbuki biz ailədə 6 nəfəri bir otaqlı mənzildə qoyur. Bizim heç birimizdə o şey yoxdur, güya oğlumda oldu mu bəyəm ki? Özü də birdən-birə.